son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin, Ermənistanın Başnaziri Nikol Paşinyanın və Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin noyabrın 10-da imzaladıqları bəyanata uyğun olaraq bugün Laçın rayonu Azərbaycana qaytarılır. Pravda.az xəbər verir ki, işğalçı Ermənistan silahlı qüvvələrinin Laçını tərk etməsinə Azərbaycan ordusunun vətən müharibəsindəki uğurlu hərbi əməliyyatları səbəb olub. Qazax rayon sakini vətən müharibəsində yaralanmış Mustafa Kenan Nadiroğlunun ailəsinin ehtiyacları barədə sosial şəbəkədə yayılan məlumatla əlaqədar bildirim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları artıq həmin ailə ilə görüşüblər. Axar.az xəbər verir ki, bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov özünün Facebook hesabında yazıb. Qurum rəsmisi bildirib ki, Kenanın ayağı sağaldıqdan sonra o protezlə təmin olunacaq, sonra isə ona əlil arabası veriləcək. Müharibə ilə əlaqədar əlillik dərəcəsi təyin edildikdən sonra Kenanı əlilliyə görə müavinət və təqaüd də təyin ediləcək. Anası Məmmədova Məhəbbət Seyfəddin qızının işsiz olduğu nəzərə alınaraq, o artıq Nazirlik tərəfindən işlə təmin edilib. Mən sadəcə iqtisadiyyatımızın modernizasiyasını və bəlkə də bir gün yollarını açılacağını demişəm. Amma siz jurnalistlər kontekstdən sadəcə axırıncı hissəni səsləndirmişsiniz. Axar.az xəbər verir ki, bu sözlər Ermənistanın yeni iqtisadiyyat naziri Van Korepyan Azərbaycan mallarına Ermənistan bazarının açılacağı barədə sözlərinin geniş rezonans yaratması barədə danışarkən deyib. O haqqında söylənənlərin sadəcə manipulyasiya olduğunu bildirib. Xahiş edirəm, manipulyasiya etməyin. Əlbəttə mən jurnalist ixtisasına hörmət edirəm. Lakin manipulyasiya və mənasız danışıqlara vaxtımı sərf etməyəcəm. Qeyd edək ki, Erməni Nazir Rusiyanın birinci kanalının açıqlamasında gələcəkdə Ermənistan bazarlarının Azərbaycan mallarının açıq olacağını istisna etməmişdir. Gələn aydan ölkədə koronavirus əleyhinə peyvəndlərin pulsuz vurulmasına başlanılacaq. Axar.az xəbər verir ki, bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan deyib. Türkiyədə gələn aydan peyvəndlərin vurulmasına başlanılacaq. Biz ilkin mərhələdə 50 milyon doza gətirilməsi ilə bağlı müqavilə bağlamışıq. Bizim insanlar üçün vaksin pulsuz olacaq, Erdoğan bildirib. Onun sözlərinə görə vaksinlər ilk olaraq tibb işçilərinə vurulacaq. Ermənistanın başnaziri Nikol Paşinyanın Moskvaya səfəri baş tutmayıb. Azpolitika.info xəbər verir ki, Ermənistan mətbuatında yayılan bu məlumatda rəsmi Moskvanın onunla görüşdən imtina etdiyi bildirilir, hansı ki bu görüşlə bağlı bir neçə gündür rəsmi mətbu orqanlarında məlumat verilirdi. News.am-ın məlumatında deyilir, Nikol Paşinyanın Moskvaya səfəri təxirə salınıb. Ona görə ki, onun Rusiyanın yüksək rəhbərliyi ilə görüşünə dair razılıq əldə edilməsi mümkün olmayıb. İki tərəfli Putin-Paşinyan görüşünün təşkili üçün bütün səylər uğursuzluqla nəticələnib. Başnazirin protokol xidmətinin rəhbəri İrəvana geri çağırılıb. Göründüyü kimi, rəsmi Moskva Ermənistan rəhbərliyini və dövlətini sözün əsl mənasında alçaldaraq ona layiq olduğu yeri göstərmiş olub. Əgər bu xəbər rəsmi təsdiqini taparsa, sözü gedən hadisə Ermənistan siyasi tarixinin növbəti biabırçı səhifəsi olacaq. Türkiyə Silahlı Qüvvələrinin quru qoşunlarının minaxtaran qrupları Ermənistan işğalından azad edilən bölgələrdə minaxtarma əməliyyatına başlayıb. Redaktor.az-ın məlumatına görə bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, minaxtaran qruplar həm əraziləri minalardan təmizləyəcək, həm də Azərbaycan ordusunu təlimlər keçəcək. Rusiya Sovet İttifaqına bütün ölkələrdən ən çox sadiq olan Azərbaycana 90-cı illərdə xəyanət etdi. Konkret.az xəbər verir ki, bunu tanınmış rusiyalı siyasətçi və ictimai xadim Maksim Şevçenko RTV telekanalında Tina Kandelakiya verdiyi müsahibəsində bildirib. Siyasətçi qeyd edib ki, Sovet İttifaqı nasist Almaniyasını məhz Bakı neftinin sayəsində məğlub etməyə bacarıb.
Buna cavab olaraq Rusiya açıq-aşkar Ermənistanı dəstəkləyərək Azərbaycana xəyanət etdi. Rusiya Sovet İttifaqının Bakının neft sahələrinin ehtiyacları üçün tikilmiş nüvə elektrik stansiyasından İrana gizli şəkildə elektrik enerjisi satan ölkəyə dəstək oldu. Üstəlik indi ermənilər öz ölkələrini Rusiyanın Qafqazdakı qalası hesab edir. Təsəvvür edirsiniz, tamamilə Rusiyadan asılı olan cılız Ermənistan özünün qala olduğunu bəyan edir. Əslində isə Ermənistan tamamilə Moskvadakı erməni lobbisindən asılıdır. Şevçenko onu da vurğulayıb ki, Moskvadakı erməni lobbisi Vladimir Putinin şəxsən bu mövzuda ağlabata mövqe tutduğu bir vaxtda Rusiya hakimiyyətini Azərbaycana qarşı istiqamətləndirib. Lakin Putin həmişə İlham Əliyevlə şəxsi münasibətlərini qoruyub. İkinci Qarabağ müharibəsində qəhrəmanca iştirak edən daha bir müəllim şəhidlik zirvəsini ucalıb. Bu barədə Məlumat Təhsil Nazirliyinin rəsmi səhifəsində paylaşılıb. Bildirilib ki, Beyləqan rayonu Məmmədov adına Təzəkənd kənd tam orta məktəbində 2 ilə yaxındır gənclərin çağırışa qədərki hazırlıq fənnini tədris edən Əvdil Quliyev Şuşa uğrunda gedən döyüşlərdə şəhid olub. Təhsil Nazirliyinin rəhbərliyi və kollektivi şəhidimizə Allahdan rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 107 mənzil və fərdi ev, o cümlədən Gəncə şəhərində 50 mənzil və müxtəlif bölgələrdə 57 fərdi ev, şəhid ailələri və Qarabağ müharibəsinin əhalilərinə verilib. Nazirlikdən verilən məlumata görə Gəncədə mənzillərin təqdim edilməsi tədbirində Nazirin müavini Hidayət Abdullayev, Gəncə şəhər Kəpəz rayon icra hakimiyyətinin başçısı Eldəniz Xudiyev iştirak ediblər. Qeyd edilib ki, 44 günlük vətən müharibəsinin ilk günündən Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında ordumuz erməni silahlı birləşmələrin torpaqlarımızdan qovmağa başlayıb və ərazilərimiz bir-birinin ardınca işğaldan azad edilib. Bu qələbə ovqatlı günlərimizdə şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə qayğı da davam edir. Həmin kateqoriyadan olan vətəndaşlar üçün cari ildə rekord səviyyədə 1500 mənzil və fərdi verilməsi nəzərdə tutulub. Onlardan artıq 1000-i təqdim edilib və proses davam edir. İndiyədək isə 8558 mənzil və fərdi ev bu kateqoriyadan olan vətəndaşlara verilib. Yeni mənzil alan şəhid ailələrinin üzvləri, Qarabağ müharibəsi əlilləri bugün qalib dövlətin vətəndaşları olaraq hər birinin sonsuz fərəh və qürur içində olduqlarını, Ali Başkomandanımızla fəxr etdiklərini deyib. Azad edilmiş ərazilərimizdə Azərbaycan bayrağının dalğalanmasından iftixar hissi keçirdiklərini qeyd edirlər. Qrafika uyğun olaraq Rusiya Federasiyası ilə Qarabağ üzrə monitoring mərkəzinin texniki aspektləri üzrə dialoq davam edir. Oxu24.com Anadolu agentliyinə istinadən xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, ölkənin silahlı qüvvələrinin qoşun birləşmələrinin komandanları ilə videokonferans rejimində keçirilən iclasda bildirib. Akar xatırladıb ki, Qarabağ üzrə üç tərəfli bəyanatdan sonra Azərbaycan ərazisində monitorinq mərkəzinin yaradılması üzrə Türkiyə və Rusiya Federasiyasının müdafiə idarələrinin başçıları arasında memorandum imzalanıb. Rusiyanın Krasnodar, Rostov, Stavropol vilayətində və başqa şəhərlərdə ermənilər illərdir ki, kompakt yaşayırlar. Ermənilər bu yerlərdə bəzən Rusiya qanunvericiliyinə zidd olaraq istədikləri adamı heykəl qoyur. Mənsub olduqları kafe, restoranları yalnız erməni adları ilə bəzəyir, küçələrin əksəriyyətinə tanınmış ermənilərin adlarını verirlər. Və bütün göstəricilər, reklam şirkətləri rus dili ilə yanaşı erməni əlifbası ilə də yazılır. Rostov vilayətində çəkilən bu videoda yerli rusiyalı təcrübə ilə yanaşı perspektiv təhlükənin də onları gözlədiyini qeyd edir.